Bəzi erməni Telegram kanalları və şərhçiləri İsraildə baş verənləri yaxından izləyir, özləri üçün dırnaqarası dərslər çıxarırlar. Onlar paralellər aparıb iddia edirlər ki, İsrail ordusu haqqında mif dağıldı və güya ermənilər də Həmas kimi təşkilat olaraq Azərbaycana qarşı yeni müharibədə hansısa üstünlük əldə edə bilərlər. Mövzu ilə bağlı Qlobal İnfo-da danışan politoloq Fuad Çıraqov deyib ki, bəzi erməni ekspertlər Fələstində baş verənlərdən əvvəl Bakı-Tbilisi-Ceyhan neft kəmərində və digər strateji obyektlərdə terror aktlarına çağırışlar edirdilər. Stat: Baxın, Asalanın yenidən canlanması xəbərini eşidirik. İsraildəki hadisələr erməniləri daha da həvəsləndirəcək. Beləliklə, bizim əsas nəticəmiz ondan ibarətdir ki, Ermənistan ənənəvi müharibədə məğlub olduqdan sonra çox yaxşı bacardıqları ənənələrini yenidən canlandıracaqlar. Onların mifləri, qəhrəmanları və müqəddəsləri terroru mübarizə vasitəsi kimi seçənlərdir. Əgər sülh müqaviləsi imzalanmaqla Ermənistan dövləti güc tətbiq etməmək öhdəliyini üzərinə götürəcəksə, onda bir mənalı olaraq ermənilər bu yolu seçəcək. Artıq VOMA, yeniyetmə və gəncləri cəlb edən dərnəklər və dırnaqarası və təmbərvər qruplar peyda olurlar. Bütün bunlarla mübarizə aparmaq üçün bizim təhlükəsizlik düşüncəmiz və baxışlarımız dəyişməli, daha çox asimetrik mübarizə metodlarına yönəlmiş olmalıdır. Statın sonu.